Elektron sistem üzərindən əmək müqaviləsi bağlamadan fəaliyyət göstərmək qadağandır. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin təşkilatçılığı ilə keçirilən iş yerlərində psixososial risklərin idarə olunması, müasir yanaşmalar və həll yolları adlı konfransda məlumat verilib. Bildirilib ki, bu vahid reyestrin formalaşdırılmasına, şəffaflığın artırılmasına və əmək bazarında nəzarətin gücləndirilməsinə xidmət edir. Bir çox hallarda işçilər narazılıq eləyirlər ki, məsələn, bizim deyək ki, əmək haqqı ödənilmir, şikayət daxil olur, bizə araşdırırıq, görürük ki, əmək müqaviləsi yoxdur. Müvafiq inzibati tədbirlər, tənbih tədbirləri tətbiq olunur barələrində işə götürən. Amma yəni işçinin digər hüquqları da, yəni təkcə belə deyək, müqavilə bağlamamaq hüququ deyildi, digər hüquqları da, vacib hüquqları da pozulmuş olur. Tövsiyə edirik ki, bütün vətəndaşlara əmək müqaviləsi bağlasınlar. Bu onların təkcə belə deyək, sosial hüquqları deyil, eyni zamanda əmək mühafizəsi ilə bağlı hüquqlarının qorunmasına gətirib çıxaracaq.